Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Misirin İskenderiye şəhərində gecə namazını qılan gənc oğlan dünyasını dəyişib. Unikal.org haber verir ki, radiologiya mərkəzində çalışan gənc namaz üçün otaqların birinə çəkilib. Belə ki, səcdə zamanı anidən üzüstü yıxılan gəncin infarkt keçirdiyi məlum olub. O yerindəcə həyatını itirib. Gəncin ölüm anı anban müşahidə kameralarına əks olunub. Çox şahinəsli insandır səcdə zamanı ölüb Allah rəhmət eləsin. Amin, amin.